Hər vaxtınız xeyir, Real İntervyu efirdədir. Ötən gün Prezident İlham Əliyev şəhid ailələri, xəsarət alan hərbi qulluqçular və əlilliyi müəyyən edilən şəxslərin müraciətləri üzrə Vahid Əlaqələndirmə Mərkəzinin yaradılması ilə bağlı fərman imzalayıb. Fərmanla Vahid Əlaqələndirmə Mərkəzində bir sıra dövlət qurumları xidmət göstərəcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi isə burada əlaqələndirici orqan qismində çıxış edəcək. Beləliklə, biz bir sıra məsələlərə studiyamızın qonağı, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimovla birlikdə aydınlıq gətirəcəyik. Xoş gördük, Anar müəllim. Təşəkkür edirəm. Anar müəllim, yeni yaradılan vahid əlaqələndirmə sisteminin fəaliyyəti nədən ibarət olacaq? Ümumiyyətlə, burada məqsəd və prinsiplər nə olacaqdır? Təşəkkür edirəm. İlk öncə bayram günündə bizi dəvət etdiyiniz üçün təşəkkür bildirirəm və sizi, dəyərli izləyicilərimizi və əziz xalqımızı Ordu günü münasibətilə təbrik edirik. Bu ordu Müzəffər Ali Başkomandanın rəhbərliyi ilə bu qələbəni bizə qazandırdı. Əlbəttə ki, bu qələbə bizə sonunda Qarabağımızı qaytarmağımıza, qovuşmağımıza imkan yaratdı. Amma bu qələbə bizə asan nail olunmadı və əlbəttə ki, itkilərimiz oldu. Xalqımız şəhidlər verdi, Allah onları rəhmət eləsin. Yaralarımız oldu, Allah onlara da tezliklə şəfa versin və bu müharibə əməliyyatları bitəndən sonra ölkə başsında qoyduğu əsas hədəflərdən biri də bu həssas qrupa aid məsələlərin operativ və keyfiyyətli həll olunması idi. Onların sosial müdafiəsinin gücləndirilməsi idi, rifahının yaxşılaşdırılması idi və müvafiq ardıcıl şəkildə tədbirlər həyata keçirildi və qısa müddətdə təqribən 23 min nəfərə 32 minlə artıq sosial xidmətlər həyata keçirildi. Bu atılan adımların növbəti mərhələsi kimi dünən ölkə baş tərəfindən yeni bir fərman imzalandı və fərmanın da əsas məqsədi bu sahədə şəhid ailə üzvlərinə müharibə əlilliyi müəyyən edilmiş şəxslərə və müharibə ilə əlaqədar xəsarət almış şəxslərə vahid məkandan xidmətlərin göstərilməsidir. Bunun əsas məqsədi bu həssas təbəqəyə aid müraciətləri operativ, rahat bir şəkildə təxirə salınmadan və ən əsası keyfiyyətli şəkildə göstərilməsidir. Çünki belə olduğu halda bilirsiniz ki, ölkəmizdə bir müddətdir DOST mərkəzləri fəaliyyət göstərir və burada da biz deyə bilərik ki, bu xidmətlər bir pəncərə prinsipi əsasında həyata keçiriləcək. Vətəndaşlarımız bu bir pəncərə prinsipindən məmnundular. Bir müddət özünü təcrübədə doğrultmuş bir prinsipdir və düşünürük ki, VƏM-lərin də yaradılması, Vahid Əlaqələndirmə Mərkəzi bu bir pəncərə prinsipinin daha geniş şəkildə, amma xüsusi olaraq ixtisaslaşmış şəhid ailə üzvlərinə, müharibə əlilliyi olan şəxslərə və müharibə ilə əlaqədar olan şəxslərə göstərilməsidir. Hansı formada xidmətlər göstəriləcəkdir bu həssas qrupa aid olan insanlar üçün? Əsas tapşırığa əsasən, deməli, bu mərkəzlər bir neçə formada xidmət göstərəcəklər. İlk növbədə yerində xidmət göstəriləcək. Bilirsiniz, hazırda 4 DOST mərkəzi fəaliyyət göstərir. Onlar Bakının 10 rayonunu əhatə edir. Yaxın gələcəkdə də növbəti DOST mərkəzlərinin açılması nəzərdə tutulur. Bu, vahid əlaqələndirmə işlərinin ilkin mərhələdə DOST mərkəzlərində, Bakı şəhərində fəaliyyəti gözlənilir və vətəndaşlarımız DOST mərkəzlərinə müraciət edəndə, xüsusilə də bu şəhid ailələri, müharibə əlilliyi olan şəxslərə müraciət edəndə, onlara xüsusi ayrılmış pəncərələrdən xidmət göstəriləcək. Yəni, birbaşa, yerində onlara rahat bir şəkildə, digər, belə deyək də, kontingentə qarışmadan sırf onlar üçün ayrılmış pəncərələr üzərindən və bu pəncərələrdə 7 qurumun nümayəndələri fəaliyyət göstərəcək. Burada bəlkə də yerinə düşər onları qeyd eləməyə. Bu, hərbi bloka aid qurumlardır, Müdafiə Nazirliyi və Dövlət Səfərbərliyi xidmətidir. Səhiyyə blokuna aid Səhiyyə Nazirliyi və İcbari Tibbi Siğorta üzrə Dövlət Agentliyidir. Eyni zamanda Əmək Nazirliyi təmsil olunacaq əlbəttə burada. Digər tərəfdən biz rayon icra hakimiyyətlərini də gözləyirik burada təmsil olunmasını və düşünürük ki, 7 qurum ümumilikdə 41 xidmət
ilkin mərhələdə burada göstəriləcək. Nəzərə alaraq ki, bu kontingentə aid vətəndaşlarımız bəzi hallarda onlar əlbəttə ki, məsələn, yaralı hərbçilərimizdir. Onlar mərkəzlərə bəlkə də gələ bilməyəcəklər. Onlar üçün belə bir imkan yaradılacaq ki, onlar qaynar xət, yəni çağrı mərkəzi vasitəsilə növbə götürə biləcəklər və xüsusi peşəkar ixtisaslaşmış qruplarımız onları evlərində ziyarət edəcək. Bu xidmətləri səyyar şəkildə onlara rahat bir şəkildə evlərində göstərəcəklər. Digər tərəfdən də ola bilsin ki, bəzi məlumatların əldə olunması üçün və ya bəzi xidmətlərin göstərilməsi üçün sırf tutalım ki, hansısa şəhid ailə üzvü üçün məlumatları dəqiqləşdirmək istəyir, almaq istəyir və ya müraciət formasını özü üçün bir aydınlaşdırmaq istəyir. Onlar çağrı mərkəzi vasitəsilə də bu xidmətlər göstəriləcək. Ümumilikdə 3 növ, 3 formada bu xidmətlər göstəriləcək. Yəni yerində, çağrı mərkəzi vasitəsilə və səyyar şəkildə çalışacaq ki, operativ onlara bu xidmətlər göstərilsin. Anar müəllim, belə başa düşdüm ki, bu həssas qrupdan olan insanlar sənədlərini yığmasında bu bir yardımçı rolunu oynayacaq. Yəni, süründürməçilik falan belə hallar baş verməyəcək bir də. Adından da göründüyü kimi bunun əsas məqsədi bu mərkəzlərin bu sahədə, bu təbəqəyə xidmət edən qurumların belə deyək, fəaliyyətini daha da optimallaşdırmaqdır, daha da sürətləndirməkdir, daha da operativliyin artırılmasıdır. Nazirlik olaraq bir çox hallarda biz görürük ki, məsələn, müəyyən dərəcədə bu həssas qruplara aid şəxslər, xüsusilə də nəzərə alaraq ki, onlara tələb olunur ki, müəyyən tutalım ki, imtiyazlardan bəhrələnmək üçün və ya hansısa statusun təsdiqi üçün bir neçə quruma müraciət edirlər. Bir çox hallarda bu mürəkkəb sənədlər deyil, sadəcə onlar müxtəlif qurumlara müraciət etməlidirlər. Bəzi hallarda isə bu xidmətin göstərilməsində yanaşı imkan verəcək ki, bir neçə qurum, belə deyək, vahid məkanda oturacaqlar və hər hansı bir, tutalım ki, şəhid ailə üzvünün müraciəti ilə bağlı məsələni aydınlaşdırmaq üçün onlar artıq kollegial şəkildə bir-birinə müraciət edəcək. Artıq vətəndaşın üzərindən bu öhdəlik düşməyəcək ki, o həmin məsələni gedib digər qurumda dəqiqləşdirsin. Həmkarlar müxtəlif qruplardan məsləhətləşə bilərlər, aydınlaşdıra bilərlər. Məsələn, hər hansı bir vətəndaşın, tutalım ki, sənədində hər hansı bir qüsur varsa, onu elə yerincə həll edə bilərlər. Çünki biz bu fərmanın mətnə baxsa, fərman siyahlarla yanaşı, xidmətlər siyahlarla yanaşı, eyni zamanda bu xidmətlərin göstərilməsi qaydasını da təsdiq etmişdir və qaydalara əsasən qurumlar çalışmalıdırlar ki, bu mərkəzlərdə təmsil olunan qurumlar xidmətləri ilk növbədə yerində göstərsinlər. Məsələn, burada mən qeyd edə bilərəm ki, tutalım Müdafiə Nazirliyi hər hansı hərbi statusun təsdiq edilməsi və ya tutalım müharibə veteranı vəsiqəsinin verilməsidir. Əgər mümkündürsə yerində həmin xidmət göstəriləcək, həmin arayış veriləcək. Əgər mümkün deyilsə, həmin pəncərədə təmsil olunan nümayəndə müvafiq sənədləri qəbul edir və burada bir vacib məsələni də biz qeyd eləməliyik ki, vətəndaşa onun müraciəti ilə bağlı demək olar ki, bütün məlumatlar, tələblər vahid məkanda izah ediləcək və artıq belə deyək də bir neçə dövlət qurumlarının nümayəndələrinin məlumatları arasında bir fərq yaranmayacaq. Onlara daha keyfiyyətli bir istiqamətlər verəcəklər, məsləhətlər verəcəklər ki, vətəndaş bir dəfə müraciət etdikdən sonra maksimum dərəcədə bu xidmətlərdən faydalana bilsin. Bir də Anar müəllim, bu mərkəz ümumiyyətlə rayonlar üzrə fəaliyyət göstərəcək, yoxsa necə? İlkin mərhələdə bunlar DOST mərkəzlərin üzərindən fəaliyyəti nəzərdə tutulur. Bakı rayonunun əhatəsi nəzərdə tutulur, planlaşdırılır. Növbəti mərhələlərdə bu vahid əlaqələndirmə mərkəzləri də böyük şəhərlərdə fəaliyyətə başlayacaq və əlbəttə ki, burada xidmət ediləcək kontingentin sayından asılı olaraq. Bu, əlbəttə ki, Gəncə şəhəri, Sumqayıt şəhəri növbəti mərhələlərdə düşünürük ki, bu mərkəzlər Nazirliyin inzibati binalarında yerləşəcəklər. Deməli, hal-hazırda harada DOST mərkəzi varsa, vətəndaşlarımız, yəni həssas qrupdan olan vətəndaşlarımız oraya müraciət edə bilərlər. Bəli, ilkin mərhələdə hazırda 4 DOST mərkəzi fəaliyyət göstərir. Onlar
Bakının 10 rayonu əhatə edir. Yaxın zamanda Abşeron rayonunda da Dostun açılması nəzərdə tutulur. Düşünürük ki, qısa müddətdə mərhəli şəkildə biz vətəndaşlarımız üçün rahat xidmətlərin göstərilməsini təmin edə biləcəyik. Anar müəllim, istəyirəm ki, bu son zamanlar həssas qrup üçün yaradılan digər imkanlardan da danışaq. Elə məşğulluq marafonu start verilmişdi bu yaxınlarda. Hazırda onunla bağlı vəziyyət necədir? Müraciətlər olunur mu? İşə götürənlər hansı formada müraciət edir? Qane edicidir mi onların müraciətləri? Yaxşı məqama toxunursunuz, çünki bildiyiniz kimi müharibədən sonra əsas duran sosial məsələlərdən də biri qazilərin, müharibə iştirakçıların yenidən sosial belə deyə, inteqrasiyasını təmin etməkdir. Və burada da əlbəttə ki, böyük yük düşür ki, onların məşğulluq məsələlərin həlli, yəni onların layiqli işlə təmin edilməsi, onların ən azından yeni sərişdələrə yiyələnməsi və bu istiqamətdə biz əgər nəzər yetirsək, qısa müddətdə 10 minə artıq vətəndaşımızla bu istiqamətlə işlər aparılmışdı. 6600 vətəndaşımız işlə təmin edilmişdi. Bunlardan da 5000-dən artığı özünə məşğulluq proqramına cəlb edilmişdi. Özünə məşğulluq proqramı Cənab Prezidentin bir yeni təşəbbüsüdür. 2016-cı ildən icra olunur və müxtəlif istiqamətlər üzrə istər kənd təsərrüfatı, istər xidmət sahəsində vətəndaşlarımıza xüsusilə də bu həssas təbəqədən olan vətəndaşlarımız üçün aktivlərin verilməsidir. Bu aktivlər təmənnasız verilir. Vətəndaşlarımızdan tələb olunur ki, onlar bir müddət bir təlimdən keçsinlər və sonra idarə etsinlər bu aktivlərlə ki, öz məşğullarını təmin etsinlər. Paralel olaraq düşündük ki, bu istiqamətdə aparılan işlərə belə bir əlavə təkan verilməsi üçün məşğulluq marafonuna başlanıldı və məşğulluq marafonu işə götürənlər tərəfindən həm dövlət sahəsində, həm özəl sahədə böyük maraq doğurdu. Onlar yenidən həmrəyliyi göstərdilər, bir korporativ sosial məsuliyyətdən çıxış edərək qısa müddətdə 150-dən artıq işə götürənimiz bu marafona qoşulmuşdu. 400-ə yaxın vakansiyalarımız artıq qeydiyyatdan keçmişdi və bu da imkan verir ki, burada bu vakansiyalardan bizim qazilərimiz maksimum dərəcədə müharibə iştirakçılarımız istifadə eləsinlər və düşünürük ki, əlbəttə ki, bilirsiniz, bu proqramlarda dövlət, hökumət üzərinə düşən bir belə deyək, təkanı yaratmalıdır, əlverişli mühiti yaratmalıdır. Amma digər tərəfdən də burada görüləcək işlər çoxdur və sevindirici haldır ki, işə götürənlər də maraq göstərirlər və əlbəttə ki, bunun bəhrəsi daha uğurlu olur belə olan halda. Yəni, həmin bu layihə, səhv eləmirəmsə, bir aya yaxındır fəaliyyətə başlayıbdır. Bir aydan... Yəni, belə başa düşdüm ki, qane edicidir nəticələr. Bir aydan azdır artıq başdı və nəticələri vəli qane edir. Çünki 150-dən artıq işə götürənimiz qoşulub, 400-dən artıq belə deyilir, vakansiyalarımız qeydiyyat alınıb. Bu da öz növbəsində imkan verəcək ki, biz əlavə iş yerlərinin yaradılması üçün gözəl imkanlar yaradaq. Çünki bu imkanların yaradılması da eyni dərəcədə niyə vacibdir? Bir çox hallarda düşünün ki, biz işlə təmin etdiyimiz şəxslər vaxtı ilə bunlar hərbiçilər olub, hərbi qulluqçular olub. Yəni, bunlar bir müddət hərbidə fəaliyyət göstəriblər, onların əsasən sərişdələri hərbi sahəyə aid olub. Amma bu proqram vasitəsilə imkan yaranacaq ki, onlar yeni sərişdələrə, qeyri-hərbi sahəyə aid sərişdələrə yiyələnsinlər və özləri üçün belə deyə, layiqli iş yerləri ilə təmin olunsunlar. Bəs digər proqramların icrası ilə bağlı vəziyyət nə yerdədir? Müharibə əməliyyatları bitəndən sonra ölkə başçı tərəfindən bir neçə istiqamətdə vacib tapşırıqlar verilmişdir və bu tapşırıqlar nəticəsində biz bir neçə hissəyə bunları bölsək, biz görərik ki, ilk növbədə şəhid ailələrlə aktiv işlər aparıldı. Hazırda 7400 şəhid ailə üzvlərimizə 14000-dən artıq sosial ödənişlər həyata keçirilmişdir. 4400-dən artıq yaralı hərbiçimiz evlərində ziyarət edilmişdir. Çünki bunlar əsasən ağır və orta xəsarət alan hərbiçilərmişdir. Ümumilikdə 12000-ə yaxın yaralı hərbiçilərlə görüşülmüşdür, onların ehtiyacları qiymətləndirilmişdir. 900 hərbiçimiz hərbi müharibə əlilliyin təyinatı üçün şəhadətləndirilmişdir. 736-sı artıq müharibə
əlilli təyinatı aparılmışdır. Paralel olaraq Cənab Prezidentin tapşırığına əsasən bu il ərzində şəhid ailə üzvlərindən və müharibəli olan şəxslərin 3000 mənzilin verilməsi planlaşdırır. 530 mənzil artıq verilmişdir və bu da sevindirici haldır ki, ilkin mərhələdə düşünürük ki, Sumqayıt, Abşeron rayonlarında, Bakı, Abşeron, Sumqayıt rayonunda biz bu mənzillərin verilməsini təmin edəcəyik. Paralel olaraq bilirsiniz ki, bu təbəqədən olan şəxslər üçün sosial psixoloji və reabilitasiya xidmətlərinin göstərilməsi də vacibdir. Bununla əlaqədar yalnız Əmək Nazirliyi deyil, digər qurumlar da aktiv iştirak edir. Təkcə Nazirliyin xətti ilə 1300 vətəndaşımız müxtəlif sosial psixoloji dəstək almışlar. Eyni zamanda bilirsiniz ki, müasir protezlərin verilməsinə də xüsusi diqqət göstərilir. 70 hərbiçimiz artıq protezlə təmin edilmişdir. Yüzündən 100-ə yaxın hərbiçimizin ölçüləri götürmüşdür. Düşünürük ki, qısa zamanda da onlar müasir protezlərlə təmin ediləcəklər. Paralel olaraq həm Səhiyyə Nazirliyi, onların bu zonada yerləşən tibbi müəssisəsi 500-dən və 500-800 arası hərbiçilərimiz reabilitasiya xidməti almışdır. İcbari tibbi sığorta çox aktivdir bu sahədə. Onlara aid tibbi müəssisələrdə 7000 yaralı hərbiçimiz tibbi xidmətlər göstərilmişdir. Paralel olaraq bilirsiniz ki, Yaşad fondu yaradılmışdır Cənab Prezidentin tapşırığına və qısa müddətdə 7000-dən artıq ailələr öhdəliyə götürülmüş, onların ehtiyacları ödənilmişdir. 3000 ailələrimizin işlər görülmüşdür, onların qeydiyyatı aparılmışdır və xalqımız çox aktiv şəkildə bu Yaşad fondunda iştirak eləmişdir. Toplanan vəsaitlər 38 milyona çatmışdır, 24 milyonu xərcləmişdir və düşünürük ki, bu işlərdə istər dövlət qurumları, istər də özəl sektorda fəaliyyət göstərən sosial tərəfdaşlar həmrəy olmalıdır və bu həmrəliyin də növbəti bariz nümunəsi bu vahid əlaqələndirmə mərkəzləridir ki, 7 qurum birlikdə həmrəy şəkildə bu xidmətləri göstərirlər. Təşəkkür edirəm, Anar müəllim, gəldiniz studiyamıza və suallarımızı cavablandırdınız. Təşəkkür edirəm. Dövlət başçısının imzaladığı fərmandan irəli gələrək şəhid ailələri, xəsarət alan hərbi qulluqçular və əlilliyi müəyyən edilən şəxslərin müraciətləri üzrə Vahid Əlaqələndirmə Mərkəzinin yaradılması ilə bağlı məsələləri müzakirə etdi. Studiyamızın qonağı isə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov idi.